Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmşək kimsin qarşınızdayım. Mən elə bir məqama toxunacağım bu günləri ki, bu bəlkə də bir çox qanında təmiz Azərbaycan qanı axan Azərbaycan vətəndaşlarını düşündürür. Mənim əlimə bir video düşüb. Siz bilirsiniz ki, mən başta hər zaman faktlarla videolar əlimə düşən videolar əsnasında danışıram. Hamımız qələbə paradını elədi, bu bizim bəli böyük sevincimiz idi, 7 rayonu aldıq, bütün erməni faşizminin bizə qarşı istifadə elədi, ağır texnikaları göstərdi, necə bir vurub dağılmışıq, hər bir şeyini göstərdi. Amma qələbə paradından bir həftə sonra mı, ya 10 gün sonra mı, bizim şanlı ordumuz bir dəfə siz eşitdiniz. Səhv edəmirəmsə 162 ermənini bizim torpaqlarda həbs elədilər. Bir də 2 gün bundan qabaq o video mənə əlimə gəlib düşüb. 62 nəfər bir erməni. İlk öncə 62 nəfər erməni dağlarını bizim şanlı ordumuzun əskərləri, qardaşlarımız, balalarımız həbs ediblər. Bir diqqətlə ona bırax. Bu TikTokdan idi. Mənə TikTokdan bunu ötürmüşlər. Bir dənə üzr istəyirəm. Erməni şərəfsizlərə baxın. 62 nəfər. Bu gün tutmuşuq. Müharibə qotarı bu gün 14 idi. Tutmuşuq. Bala sağlıq. Bizim balalarımız, iqid əskərlərimiz orada bir cümlə işlətdilər. Döyüş qutarsa da biz boş dayanmırıq. Yaxşı, əziz izləyicilər, bu ayın 10-u, səhv eləmirəmsə, Azərbaycanın prezidenti və Türkü qırağda qoyub bizi özünə qardaş sayan Putini, bir də ki, padvalda sənədə qol çəkən Paşinyan. Bu sülh məramlar nə poxa dərmandı ki? Bax, bu dəqiqə bizim qardaşlarımız, iqid balalarımız, əskərlərimiz bir cümlə işlətdilər ki, biz sakit durmuruq da. Bu, üzümü tuturam, bu sülh məramların, orada biri var, yalandan adını müsəlman qoyub, bir ara komendantdır, nədir, adını da bilmək istəmirəm. Bir ara bizim Azərbaycan cəmaatı himəbətdə sevindilər ki, əsli kökü Azərbaycanlıdır ki, həmin sülh məramlarının üstündə gələn o general polkovnikdir, general leytinatdır, bizə kömək olacaq. Çıxdı açıq əlində ki, mən Azərbaycanlı zat deyiləm, mən Dağıstanlıyam, mən Azərbaycanlı deyiləm. Bunu da üstündən keçdi. Yaxşı, görəm bu sülh məramlar gəlib orada. Ya sülh yaradırlar da. Bu 162 nədir? Bu əskərimiz qayıtdı. Dedi ki, ayın 14-ü mü, 15-ü mü? 6 günün söhbətidir. 62 dənə erməni nədir? Bunlar nədir? Yalandan motosal var ki, soyuqdu meşələrdə qalır. Meşələrdə şimdi birdən çaqqal-çuqqal qalmır, o qədər adam qalar. Deməli, bu yanı Qələbə Qarabağ 7 torpağımızı utduq, aldıq. Belə çıxır da, adı bizim dadı özgəsinin. Vallahi amillət, bəlkə mən səhv deyirəm, siz deyin ki, Maksud, bəsdir də təxribat apardım. Bu belə çıxır, adı bizimdir, utduq. Dadı Rusun ermənindir. Bir şey ki, bir videoda var idi, mən onu tapıb göstərəcəm. Deməli, bizim əskər qardaşlarımız, ballarımız gedirlər koloniyadan, maşından. Deyir, baxın, ermənilər bilir maqazində, biri gözəllik salonu işlədir, biri mənim Laçında, səhv eləmirəmsə, mənim yeməkxana işlədir, biri mən nə bilim, maqazin işlədir. Bu necə udmağıdır, əzizləyicilər? Bir düyüm görək. Düyüm görək, bu necə udmağıdır? Yenə deyirəm, adı bizim dadı özgəsinin. Bir şey ki, Azərbaycanın iqtidar yönümlü haqqına sahibinin böyüyü Eynullah Fətullayev. O, doğrudan qaynar nöqtələrə gedib nəsə çəkmək bir candı da. Adı Kəlbəcər onu buraxmadılar. Heç yaxın qoymadılar. Bu nə demək? Ay mənim əziz izləyicilərim, ay mənim qardaş bacılarım, bəlkə mən yalan deyirəm. Biz belə olmuşuq bu 7 dənə
torpağı. Halbuki özümüz gedə bilmirik rayonlarımızı, şəhərlərimizi. Biz belə olmuşuq ki, iki gündən bir 60 nəfər bir, 162 nəfər bir, 10 nəfər bir. Bunlar hardan gəlir keçdi? Əgər bu sülh məramlılar varsa, yalandan bir-birimizi aldadırdı ki, türklər də gəldilər, onlar da olacaqlar. Bir dənə deyin mənə bu efirdən ki, bir dənə türk sülh məramlıların yanında var. Deməli, bu şaye idi. Heç bir türk zat gəlməmişdi, yalandan başımızı tumanlayırdılar. Olsa görərik də, türk qardaşlarımız göstərər də, yəni ki, rus sülh məramlıların yanında türklər də var. Bəlkə mən səhv başa düşürəm, səhv danışıramsa, mən bütün izləyicilərdən üzr istəyirəm. Magazinlər, deyir, erməni pulu ilə işləyir hamısı. Saldatlar dəfələrlə sizin də rastınıza düşüb. Deyirək ki, erməni pulumuz var da gedək siqaret alaq, məndən nə alaq. Deməli, onda əgər boşaldırmışdısa bu alınan rayonlarımız, bu Laçınımız, bu Kəlbəcərimiz, bu belə götürək, Şamız, Ağdamımız, onda deməli hələ ermənilər qalıb da orada. Onda bir dənə rayon mərkəzlanırlar, ətraf kətlər qalıb da. Mən belə qələbə. Vallah görməmişəm. Biz nə müharibə görmüşük? Bir dənə 41-45. Onda da görmüşük ki, 9-u girdilər Berlinə, damına. SSR-nin bayrağını sancılar, fiso, bir dənə erməni də olmadı. Olanlar da özləri əllərini qaldırıb, padvallardan, evlərdən çıxıb təslim oldular. Bunu biz kinolarda görmüşük. Bizdə heç elə də deyil, valla elə də deyil. Allahın xeyir eləsin, əzləyəcək. Belə Qarabağ almağımızın, yenə mən şəkk edəmirəm, şükür Allah aldıq şəhidlərimiz indi qarın altından mı, kənddə kəsəkdə qalanlarımı tapılıb hamısı gəlib valideynlərinə qaytarılsın, o böyük dərddir. Amma belə Qarabağ deyirik, aldıq, urra, bizimdir. Ta ki, elə olsun, nə bilim. Həftədə bir dəfə 60 nəfər, 160 nəfər, 20 nəfər, 30 nəfər, 40 nəfər erməni dağlarını plen göstəririksə, deməli biz hələm Qarabağın heç nəyini almamışıq. Adı bizim, üçüncü kərəmdir, dadı olarındır. Bax, bunu almışıq. Yenə sübdür, 2 saatdan sonra əziz izləyicilər, əziz qardaş və bacılarım, namaz qılan mömin Azərbaycan vətəndaşları, Allah Taala namazımızı qəbul eləsin. Sabah bazar gündür. Bütün dünya Azərbaycanlıları və Azərbaycanlılar bazarımız ruzlu, bərəkətli, evimizdə həmişə güləriz, xoş sədalar eşidilsin. Sağ olun.